Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. 6 aprel tarixində Brüsseldə Azərbaycan Prezidenti, Ermənistan Başnaziri və Avropa İttifaqı Şurasının Prezidentinin iştirakı ilə keçirilən görüşdən sonra əldə olunan razılıqlardan biri də o idi ki, sərhədlərin delimitasiyası ilə bağlı komissiya yaradılacaq. Bunu Xarici İşlər Naziri Ceyhun Bayramov deyib. O bildirib ki, aprel ayının sonuna dək ilk iclasın keçirilməsi planlaşdırılırdı. Onu qeyd edə bilərəm ki, görüş keçirilməzdən öncə mənim Ermənistan Xarici İşlər Naziri ilə 1-2 dəfə telefon danışığım olub. Bu zaman biz komissiyanın tərkibi ilə bağlı təkliflərimizi vermişik. Məhz Ermənistan-Azərbaycan sərhədinin delimitasiya prosesinin digər qonşu ölkələrlə delimitasiya prosesindən bir sıra xüsusiyyətlərini, fərqləri nəzərə alaraq, təklifimiz ondan ibarət oldu ki, komissiya fərqli formatda təşkil edilməlidir. Daha yüksək səviyyədə ona rəhbərlik olunmalıdır. Azərbaycan tərəfinin təklifi o idi ki, Azərbaycan tərəfdən komissiyaya rəhbərlik edən şəxs baş nazirin müavini səviyyəsində olmalı idi. Hələ ilk telefon danışığımız zamanı Ermənistan Xarici İşlər Naziri bunu anlaşıqlı qəbul etdi və dedi ki, bunu Ermənistanda müzakirə etmək üçün əlavə vaxt lazımdır. Daha sonra Ermənistan tərəfi bu təklifin onlar üçün də məqbul olduğunu qeyd etdi. Komissiyanın tərkibi barədə tərəflərin razılığı mövcuddur. Hələ ki, ilk iclas keçirilməyib. Azərbaycan tərəfi hələ aprel ayında bu iclasın keçirilməsinə hazır idi. Biz yenə də hazırıq. Ermənistan tərəfi öz prosedurlarını yerinə yetirdikdən sonra belə bir iclası keçirmək mümkün olacaq, deyə nazir vurğulayıb. Saxlanılan qanunsuz miqrantların sayı azdır. Bunu jurnalistlərə açıqlamasında Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov deyib. O bildirib ki, ölkədə olan miqrantların sayı 142.000-dirsə, qanunsuz miqrantların sayı 3-4.000 arasında dəyişir. Xidmət tərəfindən saxlanma mərkəzlərində çox məhdud sayda və son zərurət tədbirləri kimi şəxslər yerləşdirilir. Hazırda Dövlət Miqrasiya Xidməti tərəfindən saxlanma mərkəzlərində olan şəxslərin sayı ondan azdır. Vüsal Hüseynov Azərbaycana daha çox hansı ölkələrdən qanunsuz miqrantların səfər etdiyinə də aydınlıq gətirib. Qanunsuz miqrantlar adətən qonşu dövlətlərdə yaşayan və Cənub-Şərqi Asiya ölkələrindən ölkəmizə səfər edən şəxslərdir. Bundan başqa, hazırda Ukrayna vətəndaşları arasında qanunsuz miqrasiya sayında müəyyən qədər artım var. Hazırda ölkədə Ukraynadan olan 8200-dən artıq şəxs yaşayır. Amma Ukraynadan olan qanunsuz miqrantların sayı ilə bağlı heç nə deyə bilmərəm. Bu şəxslər hazırda qanunsuz miqrant sayılmır, çünki onlar mövcud vəziyyətlə bağlı öz ölkələrinə qayıda bilmirlərsə, onlara fərqli yanaşmaq lazımdır. Ukraynadan olan qanunsuz miqrantların sayı çox azdır. Xidmət rəisi qeyd edib ki, Ukraynadan olan miqrantlara güzəştlər tətbiq ediləcək. Ukraynadan olan vətəndaşların Azərbaycanda legal olaraq qalması üçün müvafiq tədbirlər görülür. Bununla bağlı güzəştlər nəzərdə tutulur, deyə o əlavə edib. Toylarla bağlı icazə portalı hələ də aktivdir və qüvvədədir. Bunu Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev deyib. Mehdiyev bildirib ki, karantin rejimi ilə bağlı ciddi yumuşalmalar olsa da bəzi tələblər qalmaqdadır. Bugünkü gündə icazə.egov.az portalı vasitəsilə əsasən COVID-19 pasportlarının yoxlanılması həyata keçirilir, deyə o qeyd edib. Moskvanın nüvə silahından istifadəsinin prinsipləri və şərtləri Rusiya Federasiyasının hərbi doktrinasında təsbit olunub. Rusiyanın Ukrayna ərazisinə qabaqlayıcı taktiki zərbə endirməsinin mümkün olub-olmaması sualına cavabı hərbi doktrinada axtarmaq lazımdır. Bunu Rusiyanın Xarici İşlər Nazirinin müavini Aleksandr Qruşko bildirib. Bizim hərbi doktrinamız var. Orada hər şey yazılıb. Orada ağ-qara rənglə qeyd olunub. Bunu başqa heç cür şərh etmək olmaz, deyə Rusiya Xarici İşlər Nazirliyi başçısının müavini Moskvanın Ukrayna ərazisində qabaqlayıcı taktiki nüvə zərbəsi endirməsi ehtimalını istisna edib etmədiyi sualına cavabında deyib. Qeyd edək ki, 2020-ci ilin iyul ayında Rusiya Federasiyasının fərmanı ilə Rusiya Federasiyasının nüvə silahının tərkibindən çəkinmə sahəsində dövlət siyasətinin əsasları təsdiq edildi. Bu sənəd nüvə silahından çəkindirmə prinsiplərini, habelə, Rusiya Federasiyasının nüvə silahından istifadə etməsi şərtlərini müəyyən edir. Sənədə əsasən, Rusiya Federasiyasının nüvə silahından istifadə imkanını müəyyən edən şərtlər bunlardır.
Rusiya və ya onun müttəfiqlərinin ərazilərinə hücum edən ballistik raketlərin buraxılması, düşmənin Rusiya və ya müttəfiqlərinin ərazisində nüvə silahı və digər kütləvi qırğın silahlarından istifadə etməsi barədə etibarlı məlumat əldə edildiyi, düşmənin Rusiya Federasiyasının kritik dövlət və ya hərbi obyektlərinə təsir etməsi nüvə qüvvələrinin cavab fəaliyyətinin pozulmasına səbəb olacaq. Adi silahlardan istifadə etməklə Rusiyaya qarşı təcavüz və dövlətin mövcudluğu təhlükə altında olduqda, deyə sənəddə qeyd olunub. Ukrayna prezidenti dövlətin bütün rəhbərliyi Azovstaldan mülki əhalinin təxliyəsi üçün imkan tapmağa çalışır. Hazırda yaralı əskərləri, həkimləri və hərbçiləri, o cümlədən hərbi qulluqçuları çıxarma proseduru üstündə iş davam etdirilir. Bu barədə Ukrayna Milli Qvardiyasının komandanlığının bəyanatında deyilir. Burada dünya birliyinin yardımı da rol oynayır deyə bəyanatda qeyd olunur. Bildirək ki, şəhər uğrunda Azov taboru Ukrayna Milli Qvardiyasının 12-ci briqadası, dəniz piyadalarının 36-cı ayrı-ayrı briqadası, sərhədçilər, polislər və könüllülər döyüşür. Ukraynada həlak olan rus əskərlərinin cəsədlərinin daşındığı maşın nümayiş etdirilib. Bu barədə Əl-Cəzairə nəşri video məlumat yayıb. Məlumata görə, jurnalistlər Kiyev vilayətindəki döyüşlərdə həlak olan rusların cəsədlərinin toplandığı yerə eksklusiv giriş əldə ediblər. Kadrlarda Rusiya ordusunun geyim formasının fragmentləri, Rusiya istehsalı olan zirehlər, ölənlərin elit rus qoşunlarına aid olduğunu göstərən şevronlar, əskərlərin üzərində mülki şəxslərdən oğurlanmış qızıl zinət əşkarları aşkar edilib. Rusiya 2-ci Dünya müharibəsindəki qələbəsinin il dönümünü qeyd etmək üçün güc nümayişi hazırlasa da, onun Ukraynadakı döyüşünün reallığı daha qaranlıq görünür deyə video sujetdə deyilir. Ermənistan polisi İrəvanda müxalifətin mitingində onlarla fəal iştirakçını saxlayıb. Bu barədə RIA Novosti məlumat yayıb. Məlumata görə, etirazçıların saxlanılması yol ayrıcından birinin bağlanmasından sonra başlayıb. Bəzi yürüyüş iştirakçıları öz həmfikirlərini qorumağa çalışsa da, polis onlara imkan verməyib. Həbslərdən sonra bağlanılan yol açılıb və yürüyüş davam edib. Azov dənizində Temrük yaxınlığında taxıl daşıyan Türkiyə gəmisində yanğın baş verib. Bu barədə məlumatı Rusiyanın Dəniz və Çay Nəqliyyatı Federal Agentliyinə istinadən Interfax yayıb. Bildirilir ki, gəmi heyəti yanğınla mübarizə üçün kömək istəmib və yanğını özləri söndürməyə çalışıblar. Məlumata görə, Aqua adlı yük gəmisinin göyərtəsində Azərbaycan, Türkiyə və Hindistan vətəndaşı olan 13 nəfər var. Vanuatu bayrağı altında üzən gəminin Türkiyənin Aqua Limited şirkətinə məxsus olduğu qeyd olunub. Gürcüstanın həbsdə olan 3-cü prezidenti Mikhail Saakashvili müayinə olunmaq üçün özəl xəstəxanaya köçürülə bilər. Bu barədə Gürcüstanın Ədliyyə naziri Rati Bregadze hökumətin iclasından sonra bildirib. O qeyd edib ki, sabiq prezidentin səhhətində mümkün komplikasiyaların qarşısının alınması məqsədi ilə Vivamedi klinikasına köçürülməsi təklif ediləcək. Həmçinin vurğulayıb ki, Mikhail Saakashvili burada müvafiq tibbi yoxlanışdan keçiriləcək və zəruri olduğu təqdirdə müayinə olunacaq. Qeyd edək ki, ötən il sentyabrın sonlarında Ukraynadan gizli yollarla Gürcüstana qayıtmış. Sabiq prezident Mikhail Saakashvili oktyabrın 1-də Tbilisi-də qaldığı mənzildə həbs edilərək 12 saylı Rustavi cəza çəkmə müəssisəsinə yerləşdirilib. Həbs edildikdən sonra aclıq aksiyasına başlayan Saakashvilinin səhhətində ciddi problemlərin yarandığı bildirilir. Bir neçə gün öncə Gürcüstanın İnsan Haqları Müvəkkilinin nəzarəti altında yaradılmış Həkimlər Şurası da sabiq prezidentin səhhətində pisləşməklə bağlı bəyanat yayıb. Ailə üzvləri sabiq prezidentin müalicə alması üçün xaricə göndərilməsini tələb edirlər. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, mayın 11-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, günün birinci yarısında bəzi yerlərdə yağış yağacağı gözlənilir. Cənub küləyi axşam arabir güclənən şimal-qərb küləyi ilə əvəz olunacaq.
Havanın temperaturu Abşeron'da gece 10-13, gündüz 15-19 derece, Bakı'da gece 11-13, gündüz 16-18 derece isti olacak. Atmosfer təzyiqi 763 mm civəstunu, nisbi rütubət 70-75% təşkil edəcək. Azərbaycanın rayonlarında sabah bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi ehtimal var. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi gündüz ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 8-13, gündüz 20-25 dərəcə, dağlarda gecə 2 dərəcə şaxtadan 3 dərəcə edək isti, gündüz 5-10 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.